Salam olsun Ülvi Əmlakın səviyyəli izləyicilərinə. Sizə yeni satışa çıxmış 5 sotda 3 otaqlı kupçalı həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Hövsanda, Ləvənginin yanı. Ləvəngidən avtobus dayanacağından piyada evə qədər olan məsafə maksimum gəzə-gəzə 2 dəqiqəlik məsafəsi var. Bu bizim evimizin üz görünüşü. Evimiz hardasa 10-11 daşın üstündə tikilib. Həyətimiz çox genişdir. Yəni lazım olsa burada da bir ev tikə bilərlər, kim alsa. Opşi 5 sotdur. 2 sot yarım evin özüdür. 2 sot yarım da məsafə burada qalıb. Həyətdə də bir neçə növ meyvə ağacları var. Evin yarı hissəsi torpaqdır, bağ sahəsi üçün. Bu tərəf isə tam et döşənilib. Hal-hazırda evimizdə yaşayış var. Qapının ağzına qədər, darvazanın ağzına qədər asfaltdır. Evin yan tərəfindən də, arxa tərəfindən də məsafə saxlanılıb. Bura bizim zirzəmimiz. Rahat şəkildə gəzmək olur. Hər tərəfi yaşayış evləridir. Qazı, suyu, işığı fasiləsizdir. Silik sistemi kombidir. Yəqin ki bu ya alça ya gilas ağacı olar. Evin arxa tərəfində də yer var. Dediyim kimi yan tərəfində də yer var. Daxil olaq evimizə. Hörmətli izləyicilərimiz, daxil olduq evimizə. Bura bizim koridorumuz. Domofonumuz burada yerləşir. Evdə 24 saat siqnalizasiya xətti var. Şəxsi tikilidir, yəni evimiz təmirinə söz ola bilməz. Hər bir şey yüksək keyfiyyətlə, tikintisində, təmirində yüksək keyfiyyətli materiallardan istifadə olunub. İlk öncə başlayaq qonaq otağından. Bura bizim qonaq otağımız. Bura bizim uşaq otağımız. Ümumi sanitar qovşaq, ayaqaltı istipoldur. Hörmətli izləyicilərimiz, üzrə sayın bu otağı göstərə bilməyəcəm uşaq yatdığı üçün. Yəni bu otağımız da necə lazımdır, təmirlidir. Bura isə bizim mətbəximiz. Mətbəx mebelimiz də idealdır. Mətbəx mebeli qalacaq. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan, Ləvənginin yanı, asfalt yoldan, avtobus dayanacağından piyada 2 dəqiqəlik məsafədə 5 sotda 11 daş üstə tikilmiş 3 otaqlı kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir, mətbəx mebelimiz qalacaq. Yəni evin təmirinə söz ola bilməz. Həyətimiz də geniş, evdəki super. Qiymət 127.000 manat. Real alıcıya sadəcə çox cüzi bir endirim olacaq. Çox cüzi.